Aprelin 22-sində Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin turizm üzrə ixtisaslaşmış təhsil müəssisələrinin birinci görüşü öz işinə başladı. Tədbirdə Azərbaycan, Türkiyə, Rusiya, Albaniya, Bolqarıstan, Gürcüstan, Yunanıstan, Moldova, Rumıniya, Serbiya və Ukrayna daxil olmaqla təşkilatın 11 üzv dövlətinin turizm üzrə adiyyəti dövlət qurumlarının rəsmi nümayəndələri və turizm təhsili müəssisələrinin təmsilçiləri, eləcə də BMT-nin Ümumdünya Turizm Təşkilatının nümayəndələri iştirak etdi. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxışı zamanı vurğuladı ki, 30 illik işğaldan sonra azad edilmiş torpaqlarımızda bu yaxınlarda prezidentin Qarabağ Universiteti yaratması ilə bağlı sərəncamı ilə bu universitetdə turizmlə bağlı ixtisaslar olacaq. Dövlət, o cümlədən cənab prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyev turizmin inkişafına xüsusi diqqət və qayğı göstərib. Turizm təhsilinin əsas məqsədi turizmin bütün növləri üçün lazımi bilik və bacarığa malik insan kapitalını təmin etməkdir. Turizm sektorunda iş yerlərinin ildən ilə çoxalması və kariyer imkanları gənclərin bu sahəyə marağının artmasına səbəb olur. Fürsətdən istifadə edərək, Azərbaycan gənclərini ixtisas seçərkən turizm önümlü sahələrə üstünlük vermələrinə çağırıram. O həmçinin qeyd etdi ki, Azərbaycana gələn turistlərin əksəriyyəti ölkənin tarixinə, mədəni irsinə, təbiətinə, mətbəxinə, qonaqpərvərliyinə heyran olur, eyni zamanda ölkədən yüksək məmnuniyyətlə ayrılır. Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Lazar Komanesku qeyd etdi ki, Azərbaycan Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının məqsəd və vəzifələrinin həyata keçirilməsində mühüm rol oynayır. It is the most important event, to my knowledge, the first of this kind. Bu görüş Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində turizm təhsili üzrə ilk belə tədbir idi. Azərbaycanda dəfələrlə səfərdə olmuşam. Turizm sahəsində görülən işlər təqdirə layiqdir. Tədbirin Bakıda təşkili və keçirilməsi Azərbaycanın bu təşkilatın məqsəd və vəzifələrinin həyata keçirilməsinə mühüm töhfə verdiyinin bir daha sübutudur. Turizm sənayesinin sürətlə inkişaf etdiyi bir dövrdə təhsil bu sektorun gələcəyinin formalaşmasında mühüm rol oynayır. Azərbaycan Turizm və Menecment Universitetinin rektoru İlham Mədətov sözü gedən təhsil ocağı Almanya, Türkiyə, Rusiya, Latviya və başqa ölkələrin universitetləri ilə beynəlxalq işgüzar əlaqələr yaradır deyə bildirdi. Bunun göstəricisidir ki, Turizm və Menecment Universiteti məşğulluğa görə dünya üzrə top 5 universitet arasındadır. Tədbir daha sonra panel müzakirələrlə davam etdi. Bugün Azərbaycanda həm təbiət turizmi, həm şəhər turizmi, həm tarixi turizm imkanları genişləndirilir. Xüsusən də biz daha çox niş turizm sahələri və ekstremal idman növləri üzrə olan turizm sahələrinin inkişafı, Azərbaycanda konfransların, böyük tədbirlərin keçirilməsi istiqamətində işlərin görülməsi ilə bağlı sürətli addımlar atılır Dövlət Turizm Agentliyi tərəfindən və hesab edirik ki, növbəti illərdə bu sahələrdə kadrların artırılmasına ciddi ehtiyac olacaq və təhsil məsələlərində bu istiqamətdə işlərini daha sürətləndirməsini gözləyirik. Aprelin 23-ünədək davam edəcək görüş çərçivəsində hökumət, akademiya və sənayenin əlaqələndirilməsi, turizm təhsilində ən yaxşı təcrübələr, kurikulum dizaynı, sabahın ehtiyacları üçün turizm təhsilinin təkmilləşdirilməsi mövzularında panel diskussiyalar, həmçinin turizm təhsilində keyfiyyət təminatı və akkreditasiya mövzusunda dəyirmi masa keçiriləcək.